Vatu Maldivin dəbdəbəli adalarından birində yerləşir. Gündüz vaxtı bu məkan sadə, qumlu və palmalı çimərliklərdən heç də fərqlənmir. Lakin qaranlıq düşən kimi bura nağıllar aləminə bənzəyir. Bu mavi ləkələrin saçdığı işıqlar mürəkkəb kimyəvi reaksiyalardan əmələ gələn luminesans adlandırılan prosesin nəticəsidir. Hind okeanının dalğaları bu mikroorqanizmləri bəzən okeanın içinə də aparır, lakin bir çoxu sahildə qalaraq işıq saçmağa davam edirlər. Fitoplanktonların nəsil vermə dövründə onlar daha parlaq işıq saçmağa başlayırlar. Bu dövrdə sahil sözün əsl mənasında atəşfəşanlığı xatırladır. Bu sehirli mənzərəni daxildən izləmək üçün suya baş vurmaq istəyənlər də az deyil. Amma bu suda üzmək insan həyatı üçün çox təhlükəli ola bilər. Belə ki, mikroorqanizmlər partlayarkən suya güclü toksik tərkibli maddə ifraz edirlər. Ona görə də bunu sahildən seyr etmək ən ideal variantdır.